Hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar, dəyərli izləyicilər. Fevral ayının 10-udur, həftənin çərşənbə axşamı günü 2026-cı ildir. Son dəqiqə bir xəbərimiz var, onu nəzərinizə çatdırırıq. Pensiyaların nə qədər artacağı ilə bağlı açıqlama verilir. Açıqlamanı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Rəşad Mustafayev edib. O, yeni artımla orta aylıq pensiya və yaşa görə orta aylıq pensiyanın 593 manata və 632 manata çatdığını deyib. Onun sözlərinə görə 2018-2025-ci illərdə orta aylıq pensiya 208 manatdan 543 manata, yaşa görə orta aylıq pensiya isə 234 manatdan 578 manata çatıb. Yeni artımla orta aylıq pensiya və yaşa görə orta aylıq pensiya müvafiq olaraq 593 manata və 632 manata çatır ki, bu da 2018-ci ilə nisbətən orta aylıq pensiyada 2,8 dəfə, yaşa görə orta aylıq pensiyada isə 2,7 dəfə artımla nail olunması deməkdir deyə Mustafayev əlavə edib. Onda nazir müavini onu da bildirib ki, sığorta olunanların fərdi hesablarında 2026-cı il yanvarın 1-nə də qeydə alınmış pensiya kapitallarının da istehlak qiymətlərinin indeksinin ötən ilki səviyyəsinə uyğun olaraq 5,6% artırılıb. Onda deyək ki, Prezident İlham Əliyevin yeni əmək pensiyalarının indeksləşdirilməsi haqqında sərəncamı ilə 2025-ci il üzrə orta aylıq əmək haqqının illik artım göstərisinə uyğun olaraq bu il yanvarın 1-dən 9,3% indeksləşdirilməklə artırılır.